Hamıya salam, bugün çoxumuz üçün aktual olan, amma bəlkə də tam anlamadığımız bir mövzunu aydınlaşdıracağıq. Azərbaycanda şəxsi məlumatlarımızı qoruyan qanunu. Gəlin, birlikdə bu qanunun dərinliklərinə enək və görək o bizim üçün əslində nə deməkdir. Bir saniyəlik dayanıb fikirləşək. Onlayn nəsə sifariş verəndə, sosial şəbəkələrdə, həkimə gedəndə, işə düzələndə, gündəlik həyatımızda nə qədər çox yerdə fərdi məlumatlarımızı paylaşdığımızın heç fərqinə varırıqmı? Siyahı əslində çox uzundur. Amma yaxşı xəbər də var. Bütün bu məlumat axınını tənzimləyən və bizi qoruyan bir qanun mövcuddur. Bizim də məqsədimiz bu rəsmi, bəzən mürəkkəb görünən sənəti hər kəsin anlayacağı sadə bir dildə izah etməkdir. Hər şeydən əvvəl gəlin təməldən başlayaq. Ümumiyyətlə biz fərdi məlumat deyəndə nədən danışırıq? Bu anlayış nəyi əhatə edir? Qanunun 2.1.1-ci maddəsinə görə bu təkcə adınız və ya telefon nömrəniz deyil, sizi birbaşa və ya dolayısıyla tanıdan istənilən informasiya fərdi məlumat sayılır. Məsələn, yaşadığınız ünvan, e-postunuz, hətta internetdəki axtarışlarınız belə bu kateqoriyaya daxil ola bilər. Yaxşı, bəs bu məlumatlarla kimlər işləyir? Qanun bu prosesdə iştirak edən tərəfləri, yəni rolları çox aydın şəkildə müəyyən edir. Gəlin bu sistemdəki 3 əsas oyuncunu tanıyaq. Birinci və ən əsas rol əlbəttə ki, subyektdir və bilin nə var, qanunun 2.1.2-ci maddəsinə görə subyekt elə siz özünüzsünüz, yəni haqqında məlumat toplanan, işlənən və nəticədə qorunan şəxs. Bütün bu prosesin mərkəzində məhz siz dayanırsınız. İkinci vacib rol mülkiyyətçidir. Qanunun 2.1.9-cu maddəsi deyir ki, bu sizin məlumatlarınızı nə məqsədlə toplamaq barədə qərar verən tərəfdir. Məsələn, bir onlayn mağazadan nəsə alırsınızsa və o çatdırılma üçün ünvanınızı istəyirsə, həmin mağaza mülkiyyətçi hesab olunur. Çünki məqsədi o müəyyən edir. Və nəhayət, operator. 2.10.10-cu maddəyə görə operator məlumatları texniki olaraq idarə edən tərəfdir. Yəni toplayan, saxlayan, emal edən. Bəzən elə olur ki, mülkiyyətçi və operator eyni şirkət olur. Amma bəzən də mülkiyyətçi bu texniki işi başqa bir şirkətə, yəni operatora həvalə edir. Baxın, bu cədvəl hər şeyi necə də aydın göstərir. Siz subyektsiniz. Mülkiyyətçi niyə sualına cavab verir, operator isə necə sualına. Bu üç rolu ayrı etmək çox vacibdir. Çünki hüquqlarınızı tələb edərkən kimə müraciət edəcəyinizi bilməlisiniz. İndi isə gəlin başqa bir vacib məsələyə baxaq. Bütün məlumatlar eyni statusa malikdirmi? Əlbəttə ki, yox. Qanun onları iki əsas hüquqi kateqoriyaya bölür. Əsas fərq deməli razılıq məsələsidir. Qanunun 5.2-ci maddəsinə görə konfidensial məlumatlar sizin icazəniz olmadan heç kimlə paylaşıla bilməz. Açıq məlumatlarsa 5.3-cü maddəyə əsasən ya sizin özünüzün hamıya açıq etdiyiniz məlumatlardır, ya da kimliyinizin bilinmədiyi, yəni anonim məlumatlardır. Amma bir şeyi unutmayın, qanuna görə sizin adınız, soyadınız və ata adınız həmişə açıq məlumat sayılır. Ancaq bəzi məlumatlar var ki, onlara qarşı daha da həssas yanaşılır. Qanunun 2.1.6-cı maddəsi bunları xüsusi kateqoriyalı məlumatlar adlandırır. Söhbət, irqiniz, ailə vəziyyətiniz, dini inancınız və sağlamlığınız kimi çox həssas mövzulardan gedir. Təbii ki, bu cür məlumatlar daha ciddi və daha sərt şəkildə qorunur. Yaxşı, bəs bütün bu prosesdə sizin söz haqqınız nədir? Sizin hansı hüquqlarınız var? Gəlin indi də qanunun sizə verdiyi real gücdən, yəni məlumatlarınız üzərindəki nəzarət imkanlarından danışaq. Deyək ki, bilmək istəyirsiniz ki, hansısa bir şirkətdə sizin haqqınızda nə məlumatlar var. Proses əslində çox sadədir. Qanunun 12-ci maddəsinə uyğun olaraq məlumatın mülkiyyətçisinə və ya operatoruna rəsmi sorğu ilə müraciət edə bilərsiniz. Onlar sizə cavab verməyə və əgər məlumatlarınızda bir yanlışlıq varsa, onu dərhal düzəltməyə borcludular. Və ən gözəli odur ki, aylarla gözləməyinizə ehtiyac yoxdur. Qanunun 12.4-cü maddəsi çox aydın deyir. Sorğunuza cavab vermək üçün onların cəmi cümlətanı 7 iş günü vaxtı var. Bu, sizin hüquqlarınızı qoruyan çox konkret və vacib bir detaldır. Və nəhayət gəldik, yəqin ki, hamımızı ən çox narahat edən suala, bizim məlumatlarımızı kiminləsə paylaşa bilərlərmi? Gəlin bu çox vacib hissiyədə aydınlıq gətirək. Əsas və qızıl qayda çox sadədir və qanunun 13.1-ci maddəsində də dəqiq yazılıb. Sizin məlumatlarınızı hər hansı üçüncü bir tərəfə ötürmək üçün mütləq sizin yazılı razılığınız olmalıdır. Yəni, qayda budur. İcazəniz yoxdursa, paylaşmaq da yoxdur. Əlbəttə ki, hər qaydada olduğu kimi, burada da bəzi istisnalar var. 13.2-ci maddə bu halları dəqiq sadalayır. Əgər məlumat onsuz da hamıya açıqdırsa, dövlət orqanına öz rəsmi işini görmək üçün lazımdırsa,
ya da sizin həyatınızı xilas etmək üçün təcili gərəkirsə və o anda sizdən razılıq almaq mümkün deyilsə, Və gəldik sizin ən güclü hüquqlarınızdan birinə. 13.3-cü maddəyə görə əvvəlcədən verdiyiniz bir razılığı istədiyiniz zaman geri götürə bilərsiniz. Siz bunu etdiyiniz andan etibarən qarşı tərəf sizin məlumatlarınızı paylaşmağı dərhal dayandırmalıdır. Bax, nəzarət tam olaraq sizin əlinizdədir. Beləliklə, qanunun əsas məqamlarını birlikdə nəzərdən keçirdim. İndi bu qaydaları bildiyiniz üçün bir anlıq düşünün, öz məlumatlarınızı daha yaxşı qorumaq üçün ata biləcəyiniz ilk, bəlkə də kiçik bir addım nə ola bilər? Bəlkə hansısa proqramda lazımsız icazələrin ləğv etmək ya da bir xidmətin məxfilik siyasətini nəhayət oxumaq. Seçim sizindir.